Təsəllidə mənim olan Nibirənin həyat yoldaşı Əsir Əlizadə status paylaşıb ki, gedib özümü öldürürəm. Burada əsas səbəb Əsir Ələkbərzadədir. O mənim vaginama qarışdı ki, mən Nurlanla Bakir olmaya evlənmişəm. Sizcə mənim kimi plakat qaldıran biri Bakirəliyə görə kimsə yadırğıyar və yaxud elə bir şey eləyər. Bunlar gördülər ki, iki gündür mən gündəmdəyim. Tamamilə gündəmi zəbd eləmişəm. Özləri gündəmi zəbd eləyə bilmirlər. Heç cür. Neynədilər? Götürüb mənə şər atmağa başladılar. Mən əsli xanımın Bakirə olub-olmamağı mənim nə vecimə? Mən özüm belə bir çıxmasın. Mən o plakatı qaldırmış insanım. Kimlə yatıb, özü bilə əcəb eləyib. Mini ilə yatsın, o mini ilə yatsın. Və yaxud da istəyir Bakirə qalsın. Mənə elə bir şeyin dəxli var ki, mən kiməm ki? Durum kimisə ayaq arasını güdüm, feminist ola-ola. Sizcə mən bunu özümə sığışdıraram. Mən Əsir xanım haqqında heç nə paylaşmamışam. Əsir xanımla olan problemimiz Fuad Muradov, Nurlan Libre və mənim olan səs yazımdan çıxdı. Və mən orada da dedim ki, mən Nurlan Libre'yə dəstəyəm. Hətta ondan sonra barışdıq da, bilirsiniz, azdan çoxdan söhbəti. Əsir xanım həmin gün məni zəng elədi. Qəhbəsən, odur, budur, gəlib burada oğlan axtarırdım, falan-filan dedi. Sonra da götürdü, bir dənə status yazdı mənim haqqımda. Uzun bir status. Aysel gəlib bizim evdə yeyib içmək eləyirdi. Sevgilisi ilə gəlmişdi. Sevgilisi ilə burada öpüşürdülər. Biz heç onları videoya çəkmədik. Yəni, öpüşməyi videoya çəkə biləcək ağılda biri, onu fikirləşən biri. Bugün durub deyir ki, Aysel, mən Bakirə deyiləm deyə məni şey eləyir. Problem çıxardır. Mən özümü gedib atacam dənizə. Bütün bir dəqiqə Facebook mənə danışır. Heç mən gedib özümü atmıram dənizə. Sağlam durmuşam. Mən sənin Bakirəliyim mənim nəyimə lazımdır? Mən nə inirəm sən? Təbii ki, sənin Bakirə olmamağın da acıda mənə xoşdur. Mənim etiraz elədiyim Nurlan Libre idi. Nurlan Libre ikiyüzlü. Nurlan Libre mənə bacı deyə. Başqalarına mənim haqqımda başqa şeylər danışan bir insan idi və deyir ki, güya mən pulla səs yazan cəbhəyə satmışam. Sizcə Nurlan Libre ilə Fuad Muradovun səs yazıları cəbhənin nəyinə lazımdır ki, ona pul verərlər? İnanın, bir qəpik də verməzdilər, yəni. Həqiqətən verməzdilər. Ağlı olan insan onlara heç baş qoşur ki, onlara nəsə də versin və yaxud da alsın. Mən bugün də ondan sonra mən hər şeyi sildim o gündən sonra. Nurlan Libre ilə də bir dostluq atı qəbul edin falan. Və bugün təzdən götürüb mənim plakatımı paylaşıb, yazıb ki, qeyri-səmimi olaraq. Bugün bu plakatdan feminizmin içinə pox qoydus falan. Mən Nurlan Libre'yə zəng elədim bir dəfə. Bir zəng gedib mənlə ona. Yazdım, dedim ki, Libre, bundan əvvəl sənin yoldaşın, həyat yoldaşın bugün başqa birinin statusunda yazıb ki, bacığın səs yazıları yayılıb. Mən başqa bir insanın, ki, heç olarda mənim dostum deyilə, ən nifrət elədiyim adamlardan biridir. O da yazıb ki, bacı mənim də özüm bilərim falan, mənə lağa qoyublar. Və bu adam məni kimsə bacısı olaraq görməklə, kimsə peysər çıxartmaqla prim qazanmağa çalışan bir adamdır, Əsli Əlizadə. Sonra da durur, deyir ki, güya ki, mən onun Bakirəliyinə qarışmışam. Mənim heç bir statusumda onun Bakirəliyi yoxdur. Əgər söhbət Təbriz Mirzəyevlə Nurlan Libre'nin bir yerdə çəkdirdiyi şəkildən gedirsə, Təbriz Mirzəyev bilirsiniz, Əsir Əlizadə ilə bir yerdə, birinci olaraq bir yerdə olmuş adamdır. Birinci olaraq yəni Nurlanan əvvəli, yəni və Nurlan Libre bugün gedib Təbrizlə şəkil çəkdirirsə, bu artıq mənim üçün heç bir şey sığmayan bir şeydir, heç bir ideologiya. Nəyə görə? Çünki Təbriz Mirzəyev əsrdən istifadə elədi. İstifadə eləmək bir yana, düzgün münasibət bir yana, sonra kimdənsə istifadə edib onu atmaq başqa bir yana. Əsri getdi Nurlana sığındı. Sonra Nurlan Əsrlə bir yerdə oldu falan. Nurlan Libre və Əsli Əlizadə evlənməyəcəkdilər. Bu ev, bekara ev verilmir deyə getdilər Zaksa. Yəni, Nurlan bu dəqiqə mənə deyir ki, güya mən onun arvadı Bakirə deyil deyə mən durub problem çıxarmışam. Mənə nə var? Mən burada yengəyəm. Ya, o plakatdan sonra mən durub şeyəm. Sadəcə mən inanmıram ki, yəni, sənin həyat yoldaşı üzən biri
Sənin həyat yoldaşını əvvəlcə küçələrə atan biri ilə sən gedib şəkil çəkdirib qardaşım adı ilə və yaxud da dostum adı ilə paylaşa biləsən. Və sən mənim haqqımda deyirsənsə ki, mən güya Fuad... Onlar birinci başladılar ki, 200 manata Fuad Muradova... İndiyənə qədər 200 manata çıxırdı. İndi Fuad Muradovun qiymətini öldürdü. Ona görə Fuadın səs yazılarını paylaşıb. Mən səs yazısı falan paylaşmamışam. Heç ki, mən də səs yazısı. Heç bir cəhbətçi çıxıb deyə bilməz ki, bu dəqiqə cəhbətçilərin belə mənə zəhləsi gedir. Mən onları səs yazısının pulla nəsə satmışam. Bir qəpik belə heç kimdən almamışam. Almaram da. Cəhbətçilərlə də heç bir əlaqəm yoxdur. Və əsli özün dənizatır nə edir? Onun şəxsi ailəvi problemidir. Keçən dəfə də zaks qağızını cırmışdı. Amma ki, durub burada demək ki, Aysel, o plakadı qaydıran Aysel mənim Bakirə olmadığıma görə qınıyır. Bu jey mənə qarşı bir provokasiyadır. Biraz gözünüzü açın. İstəyir feministlər olsun, istəyir kim olur olsun. Mən kiminsə Bakirə olub olmayacağını azdan çoxdan o plakadı qaldıran bir insan. Durub onu güdənəm. Ay insanlar, mən durub onu güdənəm. Ki, kim Bakirədir, kim deyil və durub sadəcə şov yaradır. Gördülər, gündəmdən düşürlər. Nurlan Sevilir də, ən çox o söylür deyil, istəmir başqa biri sözün. Gördülər, gündəmdən düşürlər. Deyirlər, qoy Aysilə, Aysilin kefinin içinə pop qoyaq. Aysilin pankartının içinə pop qoyaq. Aysilin statusu yüksəlib, hamı indi bəzi başqaları belə istəyir, anti-reklam istəyir, reklam bunu paylaşırlar. Gəl, bir dənə Aysilə qıcıq yaradaq, Aysil çeyləsin. Mən Nurlana bircə dəfə zəng elədim. Qayıtım Nurlan, sən mənim qardaşım idin eləmək, hələ bugün statusu paylaşmaq üçün. Qayıtı sənin qardaşın nə sikdirirsən falan verin, belə giz-gizi söv-sövdü Nurlan təsəvvür elə. Təsəvvür edin. Nurlan söv-sövdü, zümad boy verdi, mən skrin də ata bilərəm, yəni skrin məndə var. Ondan sonraki bütün zənglər Nurlan Libriyə tərəfindən gəldi. Dedim, bax, paylaşacağım, ama sənin haqqına paylaşacağım, əsli haqqını heç paylaşmıram. Mənə Nurlanın gedib əslini keçmişdə incidən, ona seksual həyatından söhbət getmirək, keçmişdə incidən bir insanla eyni süfrə arxasında oturub şəkil çəkdirməyini mən paylaşa bilərdim. Başa düşdünüz necə? İndən belə mən o insanlar haqqında heç bir şey paylaşmıram. Çünki o insanlar mənə provokasiya aparır. Mənim daha vacib işlərim var həqiqətən. Və orada əsliyə dəstək olan feministlər bayaq danışmışıq. Nə əsli özünü atan deyil, intihar eləyən deyil. Nə də ki, başqa bir şey. Sadəcə ər-arvad qəşəng oyun oynayırlar. Nə oyunu, Aysel'in abicini qalıblar. Mən bütün skrinləri falan atacağım. Ataram sonra lazım insanlara. Ki onun da yazdığı status o gün necə yazıb sonra sildi, peşman oldu. Yenə də peşman olub siləcək. Bayaq Nurlana zəng olunub mən sevgilim tərəfindən. Nurlan deyir ki, Aysel əsildən üzr istəsin. Nə paylaşmışam, mən əslinin adını çəkməmişəm. Yazmışam Nurlan Peysardı, yaxşı yazmışam. Nurlan durub yazanda odur budur olur, mən yazanda olmur. Mən olanı yazmışam. Hədə mənim əlimdə sübutlar var, Nurlanın əlində heç bir sübut yoxdur. Amma o sübutları belə paylaşmam. Nəyə görə? Çünki mən lazımdır. Əsli bayaq status paylaşıb, gedirəm özümü dəniz atma. Aysel mənim haqqda paylaşım edib. Bəylər, əsas səhifəmə bax. Gör, onun haqqında paylaşım var. Özünü atmaq istəyən şəxs ilk bizim mübahisəmizdə gedib özünü atardı. Ki, mən də gedib. Mən bayaq onlara zəng elədim. Dedim ki, gedəsinin yanına. Mən amma deyim, yanında... Yenə də deyir, əsli deyir ki, əsli mənə gəlinim deyirdi falan filan. Hə, təbii ki. Dostum, Nurlan da mənə bacım deyirdi. İndi durub provokasiyaya sürükləyirlər məni. Provokasiyaya getməyin, dostlar. Həqiqətən, mənim yanımdakilər yenə mənim yanımdadılar. Və bilirlər azdan çoxdan necə bir insanam, nə danışıram, nə edirəm, sağamısının arxasındayım. Mən əslinin Bakirə olmadan ələ getməsi haqqında heç bir şey deməmişəm. Mənim dediyim budur ki, əslinin yoldaşı, əslini üzən, əslini gecənin vaxtı küçələrdə qoyan bir oğlanla gedir oturur və nə bilim, yemək yer bir şey elir və şəkil paylaşır utanmadan. Bu mənim üçün həqiqətən böyük bir problemdir. Mənim keçmiş yoldaşımla indiki sevgilim gedib hardasa oturub yemək isə,
Mən deyirəm ki, yəni heç bir şeydən nədir gəngbəngəyi çıxartmışsınız məni, ya nədir də, sizin dərdiniz nədir? Helə bir şey ola bilər, yəni. Biri var ki, normal şəkildə ayrılmaq da ola bilər ki, köhnə sevgilisi ilə təbii ki, indiki həyat yoldaşı dost ola bilər. Biri də var ki, sən qadın, səni küçədə qoyub bu adam sənin istifadə edib, həmin adamı da çox yaxşı tanıyıram, başqa faktlar da gətirə bilərəm onun haqqında. Hətta mənə də yazıb, nə qədər, onları da paylaşa bilərəm. Sən durub onu hədəf götürməkdən və ondan oturan yoldaşı və hədəf götürməkdən gəlin İbaşir Əkbərzadəni hədəf götürürsən, xəstəsənsən. Əsir etmə, atma çayı biraz çox saxladı, stəkanda çox açıq çay içsin. Cəfəri, çay, çay deyil, pivədir. Yəni ki, dostlar, əsir gedib intihar edirsə, bu mənə heç bir daxili yoxdur. Yəni ki, intihar deyiləmir, narahat olmayın, oturub yerində. Bu statusda silinəcək. Silinəcək. Nurlan Nibirini hər tərəfdən sıxışdırırlar. Nurlan bu dəqiqə provokasiya edir arvadından bir yerdə mənə tərəfdən ki, qoy, başqa cür olsun hər şey. Amma helə olmayacaq hər şey. Heç Arif Hacı canlı yayım üçün 143 nəfəriz, özü də gecə 3-də, indiki və kesib sevgi görüşür, bundan bizə sənə. Baba Məmmətli, helə deyil. Başa düşmürsən, o bəs ona nə mənim 200 manata çıxmağım və yaxud da nəsə eləməyim. Birinci o adam başladı, o deyir, neynənin qabağına neynəməsən, deyir, osturan qabağına sıçmasan, deyir, götü yoxdur. Da neynən, neynən demirəm, elə plakat açan adam şey danışmalıdır da. Özünü atan gedib atar deməz ki, da özümü atacam. Düzdür, təbii ki, sadəcə olaq provokasiya. Sadəcə gördürər, reytinglər çox azalıb. Hər yerdə Aysil, hər yerdə Aysil. Bezdər dedilər, qoy biz də gedək. Ama olmaz. Aysil Ələkbərzadə həmişə buradadır. Dediyim kimi, belə saxta insanlara qarşı hər zaman tutumum var. Lazım olsa axına qədər gedəcəm bütün sübutlarımla. Lazım olsa gedib bütün sübutlarımla qarşılarına keçərəm. Nə heç kimdən üzr istəyirəm, nə də ki, səhv bir şey eləməmişəm. Mən onun bakir olub-olmadığı vecimə deyirəm, mən kiməm ki, onun vaginasına qarışam? Heç kim, heç kimin vaginasına, penisinə qarışa bilməz. Mənim elə bir səlahiyyətim yoxdur, onu mənim başıma daş düşsün də. Mən sadəcə olaraq onun yoldaşının elədiyi tupoyluqlara Fuad Məmmədovdan pul alır o adam. Başqa bir neçə adamdan pul alır, indi burada adını çəkmirəm. Müxalifətin yanında olub, müxalifətin bilgilərini ötürür başqa adamlara. Hakimiyyətin tulasıdır bu adam. Hakimiyyətdə ola bilərsən, amma başdan bəri. Yapçı ola bilərsən, amma başdan bəri. Gedib, girib, bu boyda tulalıq edir. Və Təbriz Müzeyevlə şəkil çəkdirib, paylaşıb, öz həyat yoldaşına pislik eləmiş ki, əsli ondan ayrılandan sonra çox bərbat vəziyyətdə idi. Çünki adam konkret istifadə eləmişdi, sevgi almamışdı. İstifadə eləmişdi, biz istifadəyə də qarşıyıq. Hansısa kişinin bir qadının istifadə eləməsində mən qarşıyam. Mən əsliyə qarşı deyirəm. Əsli mənə qarşıdır. Əsli ilk gündən məni sevmirdi. Biz gedirdik Nurlan gələ. Nurlan diqqəti mənim üstümə yönəldirdi. Əsli qalırdı kənarda. Nurlan nə bilmə, üzümlə öpürdü, ay, mənim bacım, o, bu, necə darıxmışam, sənə otur, qurbanlarım sənə, falan filan, o, bu. Əsli qısqançıqla baxırdı. Nurlan hətta özü mənə bizim evdə etiraf eləyib ki, əsli bilsə ki, sən qəşən deyilsən mənə verərsən, dəli olar, dəli olmaq həddinə çatar. Amma bilir ki, sən mənə verməzsən, ona görə biraz sakitdir də, amma səni qısqanır. Nurlan Nibirənin bizim evdə oturub, yoldaşı haqqında danışdıqlarla danışarıq. Danışaq yoxsa yox. Danışaq yoxsa yox. Ya mənə maraqlıdır. Danışaq yoxsa yox. Ki, bir insan sevib evləndiyi bir qadın haqqında niyə danışsın ki, bunu mənə, məndən başqa heç kimdən sosiallaşmır, bütün qızları qısqanır, havazın paxıllığını çəkir. Bax, burada oturmuşdu, danışırdı. Bezmişəm onun əlindən, belə getməyəcək. Amma bir şey yaxşıdır ki, ev yığışdırıb yemək pişirir, arvadlığı bacarır. Budur, arvadlığı bacarır. Bizim evdə işlətdiyi ifadə budur. İndi mənim kimi plakatı qaldıran birinə seksist deyirsiniz.
Siz nədir? Dərdiniz nədir? Nurlan İbrəh, Əsrəli Zadə. Əsli sənin yoldaşın bu evdə, mənim evimdə qayıdıb deyib ki, mən ondan nə baxsa yəqin ki, boşanacağım. O, sadəcə arvadlığı bacarır, evdə seyir, deyir, deyirəm buradan bura parka çıx, get sosiallaş, onu elə, bunu elə, eləmir. Harada gedir? Tupoy, özdə tupoy deyir. Mənə bir yerdə gedir. Mən olmasa, mənə bir ki, bu adam oldu ki, qorxur ki, hə? Kimsə əlindən alar. A, get o ərin, o da sən. Nə əlindən? Bu dəqiqə mənə Təbriz Müzeyev zəng gəlir. Düşmənləri çox, get-gedə çox alır həqiqətən. Amma zəng eləsin də. Götürməyəcəm. O üçü də mənim haqqımda nə yazsa da bundan sonra cavab yazmayacağım. Həqiqətən. Vaxt gələr, devran dönər. Nəsə başqa bir ifşaları yayırlar. Gedib onlar yenə fame olarlar. Mənə lazım deyil, həqiqətən bezdim. O qədər sakit həyatım var idi ki. İndi də pis deyil. Yerdən zənglər gəlir deyə, studiyaya zəng çoxdur deyə. Dəqiqədə şey olur. Görmə, siyasi sektor hamısı buradadır deyəsən. Acından öləm, qız da burada pul göndərmək istəyənə əbən verim. Yox, sənə yaraşmır. Nə məyə? Oh, maşallah, verən verən. Yox, danışma, biz bu günlük planı doldurduq. Hamı buradakən deyim, yenə yəsəm. Nurlan Cəfəri, öləsən axırda. Nədir? 200 nəfər keçib, saat 3-dür. Cəmat, sabah iş günüdür, işə getməyəcəz. Heç valla bu saatdə siyasi mövzul veriş olsun, 20 nəfər baxmaz. Bu Məşid Ali Səvə necə gücü bir mövzulursa bütün Facebook-ları. Nəyək? Hələlik canlı yayımı bağlayıram. Bu söhbətləri artıq eləməyəcəm. Əlimdə yetərincə faktlar mənə qarşı olan hamı haqqında var. Amma artıq mən susacağım. Bir neçə günlük bəlkə Facebook-u bağladım. Həqiqətən. Buna ehtiyacım var. Psixoloji cəhətdən. Mən heç vaxt nə itaar eləmərəm, nə pişirəmərəm. Amma sevgilimlə vaxt keçirmək istəyirəm. Bəlkə bir neçə günlük sevgilimlə vaxt keçirdim. Amma bura girmədim. Öpürəm. Havucu, gecənin üçündə 266 nəfər baxır yayıma. Öpürəm hamınızı. Yaxı ki, varsınız. Mən sevsəz də, sevməsəz də, mən buradayım. Nə vaxtsa, nə probleminiz oldu, qadınlardan söhbət gedir. Feminizm mövzulu, yəni evdə sıxışdırıldınız. Maddi, mənəvi, fiziki, psixoloji, maddi o qədər də yoxumdur, düzdür. Sonra deyicələ qrant alır. Fiziki, psixoloji, mənəvi, lap evimi belə aça bilərəm. Mənə yaza bilərsiniz. Və boş-boş şairlərə inanmayın. Gəl bir də müsavadə keçək. Elman bəy sədrimiz olsun. Ay, sənə bu bomba yaraşar. Rəşad, get yatda sən məhz. Ay, sənə özə bakalım yoxdur. Yox. Bağlamadan oldu. 286 oldu. 280. Amma mən də indi fikirləşmək ehtiyacım var. Buradan öpürəm. Təbriz Mirzəyevi, Nurlan İbrəni. Biləm, ağız çıracaqlar ustad istəyinə. Amma öpürəm də. Mən öpürəm. Mənə artıq tanıyan tanıdı. Nədir, nədir? Bezdim. Başım şişdi. Həsəbəsirəm. Bay bay. Aşkım, gəyəmə.